Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Aprel ayının 2-sində cəbhə xəttimizdə Qarabağda başlanan hərbi əməliyyatlar və ondan sonraki dönəm Azərbaycanda yeni bir əhval-ruhiyyəni ortaya qoydu. İnsanlarımız bir millət olaraq öz iradələrini ortaya qoydular. İnsanımız, milləti olaraq bir daha mən ayıqam, mən vətənimi qorumağa hazıram deyərək bir daha iradə sərgilədilər. Və təbii ki, ömrünü, sağlığını, sağlamlığını, varlığını, ailəsini bu yolda qoymuş, bu yolda təbii ki, canından belə əsirgəməmiş qazilərin, əlillərin, Qarabağ uğrunda döyüşlərdə əlil olmuş insanların da aprel günlərində deməyə sözləri var. Onların problemlərini bugün danışmaq istəyirik, onların düşüncələrini sizlə bölüşmək istəyirik. Təbii ki, şəhidlərimizin ruhu şad olsun, onları hər zaman bütün proqramlarımızın əvvəlində rəhmətlə yad edirik və bugün şəhidə, hörmət, qaziyə, qayğı məsələlərindən, yəni əlillərimizə, Qarabağ uğrunda döyüşlərdə sağlamlığını itirmiş insanlarımıza qayğıdan danışacaq və bugünkü verilişimizin qonağı, yəqin ki, izləyicilərimiz onu yaxşı tanıyırlar, Qarabağ qazisi, Vətən Müharibəsi Əlilləri İctimai Birliyinin sədri Firudin Məmmədovdur. Firudin bəy, xoş gəldiniz. Xoşunuza gəldim. Firudin bəy, mövzu aydındır. Azərbaycan Qarabağın azad olunması uğrunda bir daha öz iradəsini ortaya qoydu. Dövlətin, hakimiyyətin iradəsini bir kənara qoyuram, amma bir millət olaraq mənə elə gəlir ki, istər 10 milyonluq Quzey Azərbaycanda, istər Güney Azərbaycandakı soydaşlarımız, istərsə də Türk dünyasından biz bir daha dəstəyi gördük. Hətta Avropa qurumlarından, Avropa dövlətlərindən belə heç vaxt sərgilənməyən bir mövqeyin şahidi olduq. Yəni biz əgər haqlı mövqeyimiz uğrunda döyüşə qalxarıqsa, savaşa qalxarıqsa, buna ayıq vicdanların reaksiyasının bir növ məhkdən keçirdik, bir növ sınadıq. Bu günlərdə qazilərimizin Qarabağ uğrunda canlarını, yəni sağlamlıqlarından keçən əlillərimizin deməyə sözləri var yəqin ki. Siz necə qarşıladınız aprelin 2-sindən sonraki dönəmi və artıq aprel ayı arxada qalmaqdadır? Bax, mən istəyərdim ki, öncə bir qazi olaraq sizin fikrinizi öyrənək. Əlbəttə ki, əvvəlcə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirik. Allah həm bugünə qədər olan Qarabağ uğrunda gedən döyüşlərdə, bu atəşkəs dövründə olan cəmi şəhidlərimizə, həm də bu aprel son döyüşlərdə olan cəmi şəhidlərimizə rəhmət eyləsin və orada yaralanan sağlamlığını itirən insanlara Allah şəfa versin və onlara can sağlığı arzu qoyur. Və bilirsiniz, Azərbaycan xalqı əslində 89-90-cı illərdə özünün dünyanın ən mübariz, ən döyüşkən xalqlarından olduğu, xalqlarından biri oldu, hətta birincilərindən biri olduğunu keçmiş Sovet məkanında ən fəal millət oldu. İmperiyanın dağılmasına səbəb olmuş bir qüdrətdə bir xalqdır əslində. 20 yanvar hadisələri vaxtı. İndi biz dünya kiçik bu informasiya şəbəkələrinin belə inkişaf eləməsi nəticəsində dünya artıq balaca bir kəndə dönmüşdür. Və dünyanın harasında nə baş verirsə görmək çox asanlaşmış, 90-cı illərdən fərqli olaraq. Amma indi biz gördükcə artıq görməyə başlayırıq və görürük ki, 90-cı il yanvarın 20-sindəki baş verən hadisələrdə Azərbaycan xalqının göstərdiyi qəhrəmanlıq və əzm hansı böyüklükdədir. Təsəvvürünüzə gətirin ki, yəni belə bir son illər dünyanın hər yerini izləyirik. Belə bir hadisə dünyanın heç bir ölkəsində, heç bir xalqı tərəfindən olmamış, göstərilməmiş qəhrəmanı olur. Bir gecədə yüzlərcə bir Sovet imperiyası boyda bir imperiyanın 10 minlərlə qoşunu, minlərlə tankı, zirehli texnikası bir şəhərin, bir xalqın üzərinə gələ və bir gecədə yüzlərlə insanı öldürə və minə yaxın insan yaralana, tank şəhəri belədən taftalaya birliyə keçə ki, insanları küçədən yığışsınlar, qovsunlar. Əksinə, səhər tezdənən 2 milyon, 3 milyon insan öz şəhidlərini çiyninə alına və əla apara dəfn edir. Bu, son dövrlər gördüyümüz nə Suriyasında, nə Misirində, nə dünyanın heç bir ölkəsində, Yunanıstanda bir, heç arasında baş verməyən bir böyük göstərici idi. Və həmin göstəricini, 2 aprel döyüşlərində Azərbaycan xalqı yenidən Azərbaycan dövləti torpaqların azad olunmasından bağlı kiçik bir həmlə etdiyi zamanda
yəni özünü müdafiə əmləsidir bu, həm də onun üçün ki, döyüşümüz başlamamışdıq. Ermənilər tərəfindən Azərbaycan dinc sakinləri öldürüldüyünə görə məhz Azərbaycan ordusu hərəkətə keçdi və Azərbaycan xalqı yenə həmin əzmi ortaya qoydu. Və əslində dünyanı vəlvəliyə salan Azərbaycan ordusundakı silahların daha yeni, daha üstün olmasında deyil. Dünyada silahlar var ki, Azərbaycanda olan silahlar onun yanında heç bir silah deyil. Hətta o dövlətlərin ki, elə bir silahlar var, onlar da Azərbaycan sözünü deməyə başlayır. Niyə? Çünki dünyanı vəlvəliyə salan, dünyanı həqiqəti deməyə məcbur eləyən əslində Azərbaycan ordusunun göstərdiyi rəşadətlə bərabər Azərbaycan xalqının vəhdəti və ortaya qoyduğu dəyanət oldu. Və o 3 günlük, 4 günlük müharibə ərzində Azərbaycan xalqı bir daha sübut elədi ki, Azərbaycan xalqı nəinki öz torpaqlarını almağa qadir və onlar dünyada ən qüdrətli xalqlardan biri olduğunu ispat eləməyə qadirdir. Və ona görə də dünyanın bizi sevən də, sevməyən də bütün ölkələri, hətta ermənilərə neçə illərdir havadarlıq eləyən dövlətlər, o həmin dövlətlərin siyasi rəhbərləri Azərbaycan xalqının haqqını deməyə məcbur qaldılar. Və indi dostlarımızın dəstəyini bir qırağa qoyuram. Azərbaycanı sevənlərin Türk dünyasından olsun, İslam dünyasından olsun, qardaş Türkiyədən, Türkmənistandan belə heç gözləmədiyimiz dəstəyi aldıqsa biz, deməli Azərbaycan artıq dünyada bu 25 ildə Azərbaycan dövlətinin, Azərbaycan xalqının ortaya qoyduğu iradə dünyada öz nəticəsini vermişdir deməkdir. Hətta bizim gözləmədiyimiz dərəcədə bir nəticə vermişdir. Və buna görə biz Azərbaycan xalqını, Azərbaycan xalqına bu günlərdə dəstək olan bütün xalqlara, bütün dövlətlərə öz minnətdarlığımızı bildirməklə yanaşı, həm də Azərbaycan xalqını ortaya qoydu, dəyanətə görə təbrik eləmək, alqışlamaq lazım. Firdun bəy, bu dönəmdə yəqin ki, qazilərin də əhval-ruhiyyəsi yəni yüksək səviyyədə oldu. Sizcə bir daha o cəbhə bölgəsində yollanmağa hazırdırdınızmı həmin günlər? Mən sizə bir şey deməliyim. İnanırsız, Gəncədən, Şəmkirdən, Qazaxdan, Bərdədən, Ağcabədən, bizim qazilər təşkilatımızın bütün şöbələri, təşkilatımızın şöbəsi olmayan, üzvü olan, olmayan nə qədər qazilər axışdı, hamısı cəbhə bölgəsində. Və biz onun qarşısını ala bilmirdik. Hətta onlar o qədər çox sayda gedirdilər ki, döyüş bölgələrinə. Onlar biz qorxurduq ki, orada bizim hərbçilərimizə mani ola bilərlər. Baxmayaraq ki, biz dəfələrcə Ali Baş Komandana müraciətimizdə bildirmişik ki, Azərbaycanın qaziləri öz təcrübəsini yenidən müharibə başlayacağı təqdirdə tam varlığı ilə, tam qüvvəsi ilə verməyə hazırdır. Və sizi inandırım ki, heç bir hələn bizə rəsmi göstəriş gəlmədi. Yəni qazilərimizə, düzdür, bizə İctimai Birliklər olaraq Müdafiə Nazirliyinin xətti ilə biz həmin günlərdə İctimai Birliklər olaraq cəbhə bölgəsinə yollandı. Bunu Müdafiə Nazirliyinin təşkilatçılığından baş verdi və həmin günlərdə biz şəhidlərimizin dəfnində, qazilərimizin xəstəxanada yaralılara baş çəkməkdə, o cümlədən cəbhə bölgəsində, Ağdamda, Füzulidə, Tərtərdə, hamısında olduq biz, hamısında olduq və orada əskərlərimizlə, zabitlərimizlə görüşlər keçirdik və onları əhval ruhiyyəsinə şərik oldu və onların daha da ruhlanmasına səbəb oldu. Ondan əlavə biz əskər olaraq əlinə silah götürüb döyüşməyə hazır vəziyyətdə olduğumuzu bizim qazilər həmin o 3-4 gün ərzində göstərdilər və orada oldular. Yəni, olduğumuzu göstərməkdən ora axındılar, axışdılar. Fürdün bəy, bunlar gerçəkdən qürur verici anlardır, yəni bir millət olaraq. Təbii, təbii. Biz 1920-ci ildən sonra bir millətləşmə prosesimizdə gerçəkdən böyük problemlər yaşadıq. Yəni, sovetləşmə ideolojinin təsiri altına düşdük. Amma 88-ci ildə xalq hərəkatı ilə başlanan bayaq da qeyd etdiniz. 89-cu ildə o dönəmin ən aktiv milləti hesab olunmuşduq. Həm siyasi sahədə, həm bir millət olaraq qoyduğumuz iradədə. Bax, biz uzun müddət idi. 1994-cü ilin may ayının 12-sində ateşkəs müqaviləsi bağlanıb. Bir cəmiyyətdə süslük hakim idi. Və biz aprel ayında bu cəmiyyətdə bir o mesajı verməyə bacardıq ki, yenə təkrar edirəm millət olaraq ki, biz yatmamışıq, biz hər zaman torpaqlarımızın azad olunması üçün bir millət olaraq ayaqlana bilərik, ayağa qalxa bilərik. Mən istəyərdim sizdən bunu soruşam. Cəmiyyətdə şəhidlik mədəniyyəti və qazi məqamı, bax bunlar bir qazi olaraq siz necə dəyərləndirirsiniz? Biz kifayət qədər bu sahədə irəliləmişik kimi, ya bu barədə problemlər varmı?
Deməli, bax o cəmiyyətdə olan süstlüyü mən fırtınadan qabaq dənizin sakitçiliyinə oxşadıram əslində. Azərbaycan xalqı o atəşkəsdən bəri düzdür müxtəlif ATƏT-in Minsk qrupu tərəfindən, ermənilər navadarları tərəfindən bizə oynanan oyunun oynanan oyun ona xidmət edirdi ki, Azərbaycan xalqı süsləksin, təslimçi sülhünlə barışsın, biabırçı vəziyyətə qalmaqla bağlı üzərimizdə belə bir planlar qurmuşdu, bizi sevməyənlər qurmuşdular. Amma onların qurduqları plan əslində tərs reaksiya verdi. Və Azərbaycan xalqı içərisində Qarabağın azad olunması ilə bağlı daha çox qığılcımlar yetişdirməyə başladı. Və o bütün süslük və sakitçilik görsənməyinə baxmayaraq bir andaca fırtına şəklində qopub Azərbaycan xalqının ortaya qoydu. Yenə deyirəm, çox dövlətlər var, onların xalqları öz torpaqlarından bağlı, ərazilərindən bağlı çox həssasdırlar. Döyüşkəndilər, qardaş Türkiyəni də bilər məsəl üçün. Amma mən deyirəm ki, həmin günlərdə Azərbaycan xalqının döyüş əzmi ilə bağlı yekdillik və göstərdiyi statistik göstəricini dünyanın heç bir dövlətində görülməsi mümkün olmazdı və yox, olmayıb bu günlərdə. Yəni, bu çox açıq idi. Və bu günləri Azərbaycanda mən o yaralılarla görüşdüm, o ərəfələrdə, qospitala, bax, indi də gedirəm tez-tez baş çəkirəm yaralılarımıza. Döyüş gedən günlərin ikisi, üçü, dördü günlərində qospitalda, beşi günlərində qospitalda, hələ atəşkəsə qədər. Təsəvvürünüzə gətirin ki, orada əskərlərin gözləri parıldayırdı. İki ayağını itirib, insan ayağını itirib, qolunu itiribdir, gözünü itirib. Onun danışığına, həvəsinə baxırsan, onun göstərdiyi əzmə baxırsan, orada onlardan birinin o Lələtəpə uğrunda gedən döyüşlərdə bir polkovnik leytinat vardı, o döyüşlərdə minə düşmüşdü, ayağını itirmiş. O danışır, deyir ki, təsəvvürünüzə gətirin ki, yaralı əskərləri, minə düşmüş əskəri deyir, çıxartmaya gedirəm. Deyirəm, ey əskər, sən bala yaralanmışsan, gəl sən aparım, deyir, yox, komandir, mən yaralanmamışam, o yaralanıb, ged onu götürdüyüm. Bir ayağı miniyə düşmüş halda, irəliyə sürünüb, ikinci miniyə düşürlər. Heylə qəhrəmanlığı göstərən bir əzm var idi ortada. Və bu günləri Azərbaycan xalqının şəhadət zirvəsinə ucalma ilə bağlı göstəricinin bariz nümunəsidir həmin 2-3 günlük döyüş. Və orada bəzən negativ yanaşmalar oldu, yox, şəhidlərimizin sayı bir az çox idi, bir az az oldu filandı. Bəs mən ona qarşıyam. Niyə? Çünki əslində o əməliyyatın miqyası, biz demirik, Rusiyalı, Amerikalı ekspertlərin, hərbi ekspertlərin dediyini mən deyirəm. Sən orada deyir ki, İran-İraq müharibəsi xaric, İran-İraq müharibəsi xaric, İkinci Dünya müharibəsindən sonra aparılan ən iri miqyaslı əməliyyat. Yəni, məntəqədə. Bəli, Azərbaycan həmin o əməliyyatlar ki, aparıldı 400 kilometrə yaxın bir məsafədə. Ki, hansı ekspertlər deyir onun? Yəni, xarici ekspertlər. Amerikanın və Rusiyanın hərbi ekspertlərindən məndə. Hər halda biz hərbi mütəxəssis olmadığımıza görə. Mən onlardan eşitdiyimi deyirəm, yalancısı onlar olsun. Yəni, həm də ən azı biz özümüz, mən də bir hərbiçiyəm, hərbi qulluqçuyam. Və mən 400 kilometrə yaxın bir ərazidə eyni vaxtda hücum başlayıb. Təxminən 100 minə yaxın qoşun orada iştirak elədi. 100 minə yaxın qoşun o döyüşlərdə iştirak elədi və bunu bir andaca başlayıb. Və o boyda əməliyyatları gedib, eyni xətt üzrə, bir xətt üzrə tam sürətli irəli gedincə şəhidlərinin də sayı çox olub, yaralılarının da sayı. Doğru. Məqsəd torpağın alınmasına xidmət eləmək. Və bu gün Azərbaycanda şəhidlərlə bağlı və qazilərlə bağlı siz qoyduğunuz məsələ çox, əslində çox ciddi məsələdir. Yəni, Azərbaycan xalqı öz şəhid olmağa həmən hazırdır. Qazi olmağa həmən hazırdır. Yəni, bunu hiss edirsiniz mi cəmiyyətdə? Yəni, önəmli olan budur. Mən bayaqları bir millət olaraq iradəsini qoydu. İndi hər halda siyasi iradə də bunu təkmilləşdirməlidir. Bu, buradan sonrası. Mən o şəhidlərin ailələri ki var, məsəl üçün, biz orada mətbuatda izləyirik elə şəhidin, məsəl üçün, Raquf, Allah rəhmət eləsin, polkovnik Raquf Orucovun həyat yoldaşının məktubu, öz həyat yoldaşının ruhuna, Raqufun ruhuna yazdığı bir məktub, nə qədər təsirli bir məktubudur. Üç övladının ailə başçısını itirmiş bir şəhid ailəsinin içindən gələn hissələrdir. Və mən sizi inandırıb, o dəfinlərdə iştirak elədik, televiziyalarda göstərdilər, bütün şəhid, bu oğlum öldü, bunu da göndərəyəm, şəhid olsun deyən atalar. Ailələr, həyat yoldaşları, qardaşlar, analar, biz rayonda görüşə gedəndə bir ana gəlmişdi, şəhid anası ayağında qaloşla gəlmişdi, o biri oğlunu gətirmişdi, əskəriyə yola salırdı.
nəvəsini gətirmiş, üzr istəyirəm, şəhidin anası. Allah rəhmət eləsin, Əbdül dünənləri vəfat elədi, bizim Məmmədov Əbdül. Rasim şəhidimizin atası. Şəhid oğlu baş leytenant Rasim Lələtəpə uğrunda şəhid oldu. Onun atası Əbdül iki ayağını itirmişdi müharibədə və ən ağır vəziyyətdə bir qazi idi. Bir qazinin şeydən örnəkdilər. Örnəkdilər. Yəni, amma o örnək olmuş insanlara şeydən. Allah rəhmət eləsin Əbdülə də, balasına da ki, ruhları qovuşdu. O örnək olan insanlara müharibəsiz dövrdə hansı münasibət göstərilməsi də əsas şərtdir. Doğrudur. İstər ictimaiyyət tərəfindən, istər dövlət tərəfindən, istər dövlət orqanlarının bütün hamısı tərəfindən göstərilən münasibətlərin əsas hansı formada qurulması çox vacibdir. Firudin bəy, bax hal-hazırda qazilərə, şəhid ailələrinə, hər halda siz Vətən Müharibəsi Əhliləri Cəmiyyəti rəhbərisiniz və eyni zamanda Qarabağ Qaziləri İctimai Birliyinin də sədr müavinisiniz. Birbaşa bu təmasdasınız. Problemləriniz nədir? Yəni, qazilərin problemləri nədir? Qazilərin problemləri həll olunurmu? Dövlət himayəsi necə hiss edirsiniz? Cəmiyyətə adaptasiya problemləriniz necədir? Bax, mən istəyərdim ki, bu barədə danışasınız. Onu qeyd edelim ki, əvvəla məsəl üçün görülmüş işlər də çoxdur. Yəni, biz sırf problemlərin üzərindən indi bugünləri, məsələ problemlərdən qovdur, problemlərə çox üstünlük verir. Amma görülən işlər də var. Deyək ki, Azərbaycanda dövlət siyasəti, dövlət proqramı ilə müharibə əhlilərinə və şəhid ailələrinə göstərilən böyük xidmətlər var. Məsəl üçün, tax ki, çoxlu sayda evlər paylanmış, çoxlu sayda avtomobillər Qarabağ əllərinə paylanır. Əllərin və şəhid ailələrinin müalicəsində müəyyən dövlət müəssisələrində tam pulsuz müalicələrin təşkili ilə bağlı işlər görülür, tapşırıqlar verilir. Deyim sizə ki, müəyyən diqqət və qayğı da görürük. Amma etiraf eləmək lazım ki, problemlərimiz görülən işlərimizdən daha çoxdur. Yəni, biz görülən işlərdən danışmayacaq ona görə ki, dövlətin borcudur, şəhid məqamına hörmət eləsin. Biz görülən işlərlə bağlı ictimai birlik olaraq da o görülən işlərin içərisində iştirak edirik. Təşəkkür edirik. Təşəkkürümüzü və minnətdarımıza daim eləyirik görülən işlərlə bağlı və bu günləri mənə görülən işlər hansıdır, onun statistikalarını sualını qoyarsınızsa, mən onu da deyərəm məsələn. Çünki bir belə ev verilib, bir belə maşın verilib və buna görə də təşəkkürümüzü eləyirik. Biz əslində problemlərin üzərində durulması üçün bugün burada olduğumuza görə biz problemlərdən danışırıq. Buyurun, buyurun. Buyurun. Qarabağ müharibəsi əllərinin həm maddi, o cümlədə şəhid ailələrini biz unutmuruq. Yəni deyilən problemlərin hamısı bu vasitə şəhid ailələrinə dair problemlərdir. Həm maddi, həm də mənəvi cəhətdən çox ciddi problemləri qalmaqdadır. Mənəvidən başlayaq. İctimaiyyətin qeyri-müharibə dövrlərində, məsələn, dinç dövrlərdə ki, 22-23 ildir dinç dövr, atəşkəs dövrü gedir və dinç sayıla bilər müəyyən mənada. 3-4 aprel gününü çıxmaq şəhidiyyəm. Dövrlərdə ictimaiyyətin diqqət və qayğısı Qarabağ əhalisinin mənəvi ictimaiyyəti və ictimaiyyət üzrə yəni dövlət orqanlarının diqqət və qayğısı yanaşması. Qarabağ əhalisinin mənəvi münasibəti tənzimləyir. Doğrudur. Mənəvi. Sosial vəziyyətinin problemlərinin aradan qaldırılması, onların maddi münasibətləri tənzimləyir və hər ikisində çox ciddi problemlər olması. Məsəl üçün, mənəvi cəhətdən, bilirsiniz nə tərəfdir? İctimaiyyət belədir, onun başında durur, tutaq ki, Maliyyə Nazirliyi, eləmi? Onun naziri müharibə əhlinə və şəhid ailəsinə hansı münasibəti göstərərsə, onun işçiləri qapısındakı, üzr istəyirəm, xadimədən tutmuş, nazirin müavininə qədər hamısı eyni cürə yanaşacaqdır. Niyə? Çünki bu bir aksiomadır, bu bir qaydadır. Buyurun. Məsəl üçün, 3-4 gün bundan qabaq şəhid ailələri cəmiyyətlərinin rəhbəri olan iki şəhid ailəsi ilə mən Maliyyə Naziri Sami Şərifovun tam qəbul günündə, onun qəbuluna gidib, saatlarla qapısında qalmamıza baxmayaraq, sonunda Sami Şərifov o şəhid ailələrinə, şəhid ailələrinin problemlərinə bağlı getmir. Heç kim şəxsi problemə görə getməmişdir ona. Şəhid ailələrinin və müharibələrinin problemlərlə bağlı getmişdik. Onda biz də qəbul eləmədən durduq, qəbuldan yarım çıxdı. Cəmaatı qəbul elədi çoxlu sayda insanlar. Bizə gəlir növbə çatanda durdu, çıxdı, getdi.
Şəhid ailəsinə getmişdi. Şəhid ailələri cəmiyyətinin sədri Almaz xanım, şəhid ailələrinə diqqət və qayğı cəmiyyətinin sədri Nəzakət xanım və Vətən müharibəçiləri cəmiyyətinin sədri təmsilçi olaraq getmişdi. Təmsil şəhid ailələrinin və müharibələrin təmsil edən ictimai bilən rəhbərləri olaraq, həm də özləri də şəhid ailəsidir onlar. Doğru. Almaz xanım 3 övladı qundaqlı çağı ilə qalmışdı yolda, şəhid yolda şəhid olanda. O da elə gözəl məktublar yazmışdı. Durub şəhidimiz vətənə qurbandır demişdi. Böyük mənəvi dəyərlər göstəribdi. Amma bu günləri nəinki bir nazirin, az qala xırda bir idarə müdürünün qapılarına gedəndə şəhid ailələri və müharibələri bəzən elə laqeyd, elə bir yaraşmayan münasibət görürlər ki, o son dərəcə ağır, bunu qəbul eləmək son dərəcə ağırdır. Çox ciddi problemlərdən biri əsas müharibələrin sağlam və şəhid ailələrinin özlərinin və ailə üzvlərinin sağlamlığının sığortalanmasıdır. Yəni, həkimlərin başım qurbandır, canım qurbandısı ilə elə xəstəyirlər var ki, onu sağaltmaq olmaz. Ciddi xəstəyirləri ciddi müalicələrindir. O ciddi müalicələr bizim səhiyyə orqanlarının proqramında yoxdur, dərmanlar o ziyada yoxdur. Və ona görə də biz təklif vermişik ki, Qarabağ əllərinin və şəhid əllərinin özləri və ailə üzvlərinin sağlamlığı sığortalansın. Yəni, kiçik sığortalanında bilir. Tutaq ki, vacib deyil ki, neft şirkətinin işçiləri qədər sığortalansın. Amma müəyyən mənada sığortalanmaz. Yəni, müharibə əlli və şəhid ailəsi öz ailəsini, ailə üzvünü, övladını götürüb sağlamlıq müəssisəsində gedəndə o sığortalı olduğunu bilmək. Firdun bəy, qazilər şəhid ailələrin dövlət tərəfindən verilən müavinətlərin miqdarı nə qədərdir? Şəhid ailələrinə dövlət tərəfindən verilən müavinətin miqdarı 220 manat. Yəni, bir ailə başını itirmiş bir şəhid xanımına, əgər övladları varsa, az yaşlıdırsa, ona görə də uşağın hərəsinə görə əlavə vəsait ödənir. Amma yox, artıq 18 yaşına çatdı mı övladı? Əsas bir abırçılıq buradan başlayır. 18 yaşına çatdıqdan sonra şəhid ailəsinə verilən müavinətin uşaqlara aid hissəsi kəsilir. Aynen. Sanki 18 yaşından sonra şəhid ailəsi öz balasından bağlı heç probleminin məşğulu problemi yoxdur. Əslində problem ondan əslində problem 18 yaşdan sonra böyüyür, daha çox var. Ehtiyacı var. Və ən pis cəhət nədir? Şəhid ailəsi, şəhidin xanımı vəfat edəndən sonra şəhidin balaları öz atasının, şəhidin statusunu itirirlər. Və onlara artıq atalarının müharibədə şəhid olmağından heç nə qalmır. Yəni, anası rəhmətə gedəndən sonra. Yəni, şəhidin xanımı vəfat edəcə, şəhidin balaları, şəhid ailəsi statusu. Məncə, bu qanunvericilikdə boşluqdur. Yəni, boşluqdur. Yəni? Və təsəvvürə gətirin ki, şəhidin balalarının anası vəfat elədi və onlar, bu ata şəhid olub. O ata şəhid olduğuna görə bunlar nə qədər istirabla, işgəncə ilə, sosial cəhətdən ağır vəziyyətdə at. Ən azı, maddi vəziyyəti nə qədər yaxşı olsun, atasız böyüklər, ata sevgilərini, vətənə qurban verdikləri ataları ilə bir yerdə bastırıbdır. Firudin bəy, mən bu yaxınlarda daha doğrusu araşdırdım. Qazilərin ailələrinin, əlilərin ailələrinin daha az maddi təminatı var. Hətta 11 manat eşitdim. Yəni bu bir, o 11 manat nədir? Birinci qrup əlillər ki var, ən ağır vəziyyətdən onların ətraf şəhadətçə ehtiyacı var. Yəni onlar məsələn Türkiyədə, Avropada, İsraildə birinci qrup əlilə qaziyə hansı miqdarda təqaüd ayrılırsa, ona xidmət edilən həyat yoldaşından da biri elə alın. O həm həyat yoldaşının xidmətinin haqqı kimi ödənilir ona. Həm də o 11 manat məsələsini aydınlıq gətirəcəm. O 11 manat həmin, məsələn, mən birinci qrup verirəm. Mən gözdən əlləm. Mən çoxlu xidmətlərdə mənə bir ətrafdan birinin kömək eləməyə ehtiyacım var. Yardım olmayan, ya iki qolu olmayan bir Həsənov Taliyə 24 saat xidmət lazımdır. Siz təsəvvürə gətirin ki, iki qolunuz yoxdur, əl üzünüzü yumalısınız. Doğru. Üzr istəyirəm, başqa problemlərinizi ödəməlisiniz. Və buna bir insan 24 saat xidmət eləyir. Və o insana o 24 saat xidmətə görə dövlət təqaüdün içində 11 manat ödəyir. Yəni, ədalətsizlik... Təqaüd nə qədərdir? Təqaüd məsəl üçün 50 dərəcəsinə görə fərqlidir. Üçüncü qrup əlilərə 150-160 manat, ikinci qrup əlilərə 180 manat, birinci qrup əlilərə 200-220 manat. Yəni, şəhid ailəsi qədər birinci qrupa təxmin edir. Təxminən, birinci qrup şəhid ailəsi qədər. Amma onun yardımcısına 11 manat verir. Müharibə əlilərinə prezident təqaüdə verilir. O da
143 100 111 manatdan 165 manata qrup pasına görə fərq. Birinci dərəcəli 165 manat, ikinci 143, üçüncü 111 manat al. Son artımdan sonra. Təbii ki, yəni bunları maddiyyatla ölçmək olar, amma qazilərin əlillərinin problemləri var. Məsələn, Allah rəhmət eləsin. Firdosi var idi Qarabağ əhli, 18 yaşında yatağa düşmüşdü. 18 yaşayacaq ayaq üstə durub, 18 ildən sonra 23 il yataqda yatan müharibə əhlilər var. Və ona xidmət göstərən bir ana var, bir qardaş var, bir bacı var. O qardaş ki, ona xidmət göstərir. Çünki o qardaşını ya buraxıb getməlidir, öz ailəsi ilə məşğul olmalıdır. Ya da ailəsini buraxıb qardaşı ilə məşğul olmalıdır. O ailəsini buraxıb qardaşı ilə məşğul və ailəsi dağılır. Niyə dağılır? Çünki qardaşı ilə məşğul olduğuna görə o ailəsinə maddi təminatını təmin edə bilmir. Mənəviləri demirəm. Ona görə biz təklif edirik ki, belə tutaq ki 200 nəfər belə vəziyyətdə olan əlillər var. Onlara heç olmasa yardım şəklində iş adamlarının dəstəyi ilə olsun, dövlətin mi dəstəyi ilə olsun, ictimaiyyətin mi dəstəyi ilə olsun, onlara xidmət göstərən insanlara təxminən bir 300 manat heç olmasa dəstək olunmalıdır ki, o insan qardaşını xidmət edən qardaş öz ailəsinə bir 300 manat adət çörək pulu apara bilsin. Mən sizə deyim, Daşdəmirov Nizam var Mingəçevirdə bir qardaş bütün gün al qucağını onu oraya erir, buraya erir, oraya erir, buraya erir. Kim eriyecekdi onu? 11 manata kimsə Nizamiyə 2 ayıq yox Nizamiyə xidmət edilər mi gün ərzində? Ay ərzində. Yəni bunlar problemlər olduqca dərin problemlərdir. Yəni Azərbaycanda son 10 ildə baş verənləri ölkəmizin büdcəsinə daxil olanları nəzərə alanda bu gün haqlarıdır. Həm şəhid ailələrinin, həm qazi ailələrinin haqqıdır ki, dövlətin büdcəsinə vaxtı ilə gələn gəlirlərdən bugün artıq neft qiymətinin aşağı düşməsi ölkədəki müəyyən iqtisadi sıxıntıları nəzərə alır. Amma onlar haqqı olan müavinətləri almalılar. Bizim çox təəssüflər olsun ki, verilişimizin sonuna gəlib çatdıq. Mən istəyərdim ki, ümumi olaraq bu problemlərin həlli üçün nə etmək lazımdır? Bir-iki dəqiqə ərzində bu fikrinizi tamamlayaq. İctimaiyyətin arasında çox ciddi təbliğat aparıb. Dövlət səviyyəsində təbliğat proqramı hazırlanmalıdır və müharibə əllərini dünyanın heç ərəfində hər şey tam dövlətin üzərinə qoyulur. Doğrudur. Ondan ötəri əllərin işlə təmin olmasının kvotası haqqında qanun var. Əlli işlə təmin edən müəssisələrə güzəşlər nəzərdə tutulmalıdır. Və təbliğat aparmalıdır. Azərbaycanda dövlətdən kənar orqanların, strukturların, iş sektorlarının, biznes sektorlarının, müharibə əllərinə və şəhid ailələrinin dəstəyini təmin eləmək. Mən Türkiyədə bunu şahid olmuşam. Dərnəklər var. Bəli, dərnəklər var, fondlar, vakflar var, filanlar var. Bunların işi gücü nədir? Bütün şəhid ailələrinin, Türkiyədə dövlət təminatından kənar qoyduq bir qırağa. Himayədə olmayan heç bir şəhid ailəsi və qazisi yoxdur. Ailə özü, Türkiyədə qanun var. Biz indi bunu təklif eləməyə Azərək Səlim Müslümovunun görüşümüzdə bunu razılaşmışıq ilkin olaraq. Ki, müharibə əllərinin və şəhid ailələrinin ailə üzvləri və özlərinin bir nəfəri dövlət müəssisəsində və istənilən müəssisəsində işə götürülməsi müsabiqədən kənar həyata keçirilsin. Türkiyədə dövlət qulluğunda bir ailə üzvünün işləməsi məcburiyyəti zərurəti var. Yəni, hər şəhid ailəsindən, qazi ailəsindən bir nəfəri dövlət qulluğunda işə götürülür. Niyə bu ailəyə maddi təminat çoxdur? Yəni, görüləcək işlər var. Yəni, yenə deyirəm, hər şey dövlətin büdcəsinə arxayın olarsanız, dövlətin büdcəsi müharibə əllərini və şəhid ailəsini heç vaxt tam təmin edə bilməz. Çünki pensiyam tutaq ki, 300 manat, laf qalsın 500 manat eləsin. Ki, bugünkü durumda o mümkün deyil. Onunla yaşamaq olarmı? Azərbaycanda bir aylıq bu dəqiqə bir nəfərin minimal yaşayış həddi 200 manat. Bizdə orta Azərbaycan ailəsi 4 nəfərdən ibarətdir. 300-500 manat acılıq həddində bir səviyyəni göstərir. Ona görə dəstək kənardan olmalıdır. Yəni, bütün ölkədəki bütün iqtisadi problemlər, sosial problemlər kənara şəhid ailəsinə, şəhid adına, qazinin məqamına sayğı və onun müqabilində də qayğı mütləq olmalıdır və bu dövlətin üzərinə düşən borcudur, vəzifəsidir. Bəli, o cümlədə xalqın da. Xalqın düzəlmək üçün budur. Təbii ki. Yəni, xalqın imkanı olan iş adamı ona kiminsə deməyini gözləməməlidir. Getməlidir bir şəhid ailəsini. Bir imkanı çatır, 5 şəhid ailəsini imayı götür, vayda 500 man. Azərbaycanda hər ay 10-15 min. Biz verilişimizin əvvəlində nailiyyətlərimizdən danışdıq, amma problemlərimiz kifayət gedərdi.
Biz də media olaraq çalışırıq ki, bu problemlərin həll olmasına kömək olaraq. Təşəkkür edirəm sizə. Siz dəfələrcə bizim qazilərin və şəhidlərin problemlərini qaldırmışsınız. Biz bunu şahidi olmuşuq və ona görə sizin televiziyanıza, kanalınıza xüsusi təşəkkürümüzü bildiririk. İzləyirik. O cümlədən qazilər də çox ciddi mənada izləyirlər sizin kanalınızı internet vasitəsilə və həmişə də bizə razılıqlarını bildirirlər. Təşəkkür edirəm. Biz də bütün şəhidlərimizin uca ruhu qarşısında baş əyirik və qazilərimizə sağlamlıq diləyirik və onların problemlərinin həlli üçün media olaraq əlimizdən gələni etməyə hazırıq. Əziz soydaş izləyiciləri, daha bir verilişimizin sonuna gəlib çatdıq. Sağ olun, gələn görüşümüzə də sizi Tanrıya tapşırırıq.